Azərbaycan BMP-lərdən istifadə edərək sünnikdə daha bir istiqamətə irəliləyib. Pravda az xəbər verir ki, bu barədə Ermənistan mediasında məlumat verilib. Ordumuzun yaxşı təlim keçmiş əsgərləri mövqelərdə dayanmış, düşmən sayıcı üstünlüyü olsa belə onları sıxışdırıb çıxara bilməmişdir. Kiçik insidentlər baş verib. Bundan sonra düşmən ağır zirehli texnikaları köməyə çağırıb. Nəticədə əsgərlərimiz 1-2 kilometr geri çəkilməli olublar. Ölən və yaralananlar olmayıb. Əsgərlər yeni mövqelərdə mövqelərini yenidən möhkəmləndirdilər. Düşmənsə bizim köhnə mövqedə deyə düşmən mediası iddia edib.